Videonu izleyen herkesten videonu beğenip paylaşmağı xahiş edirik. Çəkiliş aparma hüququmuz var mı, yox mu, onu bilmirəm. Kuşumuz yemek getirmek bile. Göğünden önünde de köyün soğutması. Baş hekime deyirəm ki, hekim bu yemek köyündədir. Nasıl bir yeter versin? İnsan zəhərlənməz. Bir qidada insan zəhərlənməz. Bizim baş hekimin söhbətinə bak. Bir insanla qidadan insan zəhərlənməz. Bəs insan neden zəhərlənə bilər? Neçə gün burada qalacağınız haqqında məlumatınız var? Qardaş, heç bir məlumat da demirlər. O soldatları bir yandan qorxar, polisləri də bir yandan. Mən cinayətkaram. Mən nəyim ki, gətirib salıblar məni buraya. Oldu. Paylaşılacaq məlum. İki dənə evdə valideynim var. Birinin 85 yaşı, birinin 87 yaşı. Hal-hazırda da döşək vəziyyətindədirlər. Mən nəyə etməliyəm? Ona kim baxmalıdır? Neçə gündür buradasınız? Qardaş, dünən axşamdan gəliblər. Saat 7-dən mən İran tərəfdən keçmişəm. Gəlmişəm neytralda. Məni buraxıbdılar Azərbaycan tərəfə. Saat 10-un yarısında. Oldu. Axşam da gətirdilər buraya saat 10-da. 10-da gətirdilər xəstəxanaya. Müayinə ediblər. Nədir bunların müayinəsi? Ancaq hərarət. Bir dənə termometr qoyurlar. Gör bu hərarəti var, yox. Məndə hərarət yoxdur. 35.9. Səhər səhər yoxluqlar 35. Buradadır. Burada. Mən sünnətləri keçmişəm belə suvarı köprüyündən. İran tərəfdə yoxluq mənim hərarətimi. Hərarət olub 36 İran tərəfdə. Keçmişəm Azərbaycan tərəfə yoxluq olub 35.9. Gəlmişəm buraya. Burada da yenə axşam yoxluqlar 35.9. Səhər səhər də yoxluqlar 35.9. Deyirəm məndən al başqa analiz götürürsünüzsə, Bəli, bəli. Yox, hələ burada qalmalısan 14 gün. Deyirəm, mən ailə başçısıyam. Bəs mənim evliyim, ehtiyacımı ödəyirsən, mən bir ayda qalım burada. Sen yox, onu biz ödəyəm. Neçə gündür karantin vəziyyətindəsiniz? Qardaş, karantin vəziyyətində bu üç gün gətirir, bizi salıblar buraya. Bak, indi hal-hazırda gün orada yemək gətirirlər, yemək. Hörmətli izləyicilər, gördüyünüz kimi arxada da bura gətirilən karantin vəziyyətinə alınan xəstələrdən biri burada vəziyyətin nə yerdə olduğunu hər kəsə çatdırır. Yeməklərin bərbad vəziyyətdə olması, tibbi xidmətin aşağı səviyyədə olmasından danışır. Bunları 3 nəfər avtobusda bir yerdə gətiriblər. Bəlkə hansısa həqiqətən koronavirusa bulaşıb, həmin o bulaşan insan bunlara da bulaşdırmış olur. Bunlar xüsusi geyimdə tibbi işçiləri ilə buraya gətirilməlidir tək-tək şəkildə. Amma təəssüflər olsun ki, bunları avtobusa üçər şəklində mindirirlər. Palatada 4 nəfər bir yerdə yatır. 3 stəkandan o boyda xəstəxanada xəstələrin hər biri istifadə edirlər. Bizim səhiyyəmizi vəziyyətləyir bu məsələdə.